Salam değerli dinleyiciler. Bu kitabı onu kitap okuyanlara ithaf edirəm. Hikmət Acızadı ad və soyadı Azərbaycanda siyasi mübarizə aparan adamlara yəqin ki tanışdı. Mərhum Hikmət Acızadı haqda çoxlu xoş sözlər demək, söyləmək olar. Bunu bir gün buraxılışlarımızın birində edəcək əlbəttə. Hikmət bəyin Azərbaycanda siyasi mariflənmə sahəsində gördüyü işlər çoxdur və onlardan biri də onun tərtib etdiyi Demokratiya Gediləsi Uzun Bir Yol adlı kitabıdır. Hansı ki kitabın girişində Hikmət Hacızadə bayaq dediyimiz sözləri yazmışdı. Bu kitabı onu kitab oxuyanlara ithaf edirəm. Bugün sizə həmin kitabdan çox maraqlı bir nitqi səsləndirəcəyik. Bu nitqi eramızdan əvvəl 430-cu ildə Perikl Afina uğrunda şəhid olanların dəfnində səsləndirib. Dinləyin və dinlədin. Bu müharibədə həlak olanların şərəfinə nitq söyləmək vaxtı çatanda Natiq qismində Xandibbin oğlu Perikli səsidilər. O, hamı eşitsin deyə məqbəri önündə ucaldılmış meydançadan bu nitqlə çıxış etdi. Bugün burada dəfn etdiyimiz qəhrəmanların şəninə təriflər söyləməyə başlamazdan əvvəl mən şəhərimizi hazırki əzəməti yetirmiş quruluş, həyat tərzimizin qanun qaydaları haqda danışmaq istəyirəm. Biz öz dövlət quruluşumuz üçün heç bir yadelli qanunları nümunə götürməmişik. Əksinə, biz nədəsə kimləri isə təqlid etməkdənsə, özümüz başqaları üçün həmişə örnək olmuşuq. Şəhərimizi bir ovuz şəxs deyil, xalqın böyük əksəriyyəti idarə etdiyinə görə dövlət quruluşumuz xalq idarəçiliyi adlanır. Bizdə şəxsi işlərdə hamı qanunlar əsasında eyni hüquqlardan istifadə edir. Dövlət işlərinə gəldikdə isə, bizdə hər bir kəs yalnız ləyaqətinə görə fəxri dövlət vəzifələrinə irəli sürülür. Belə ki, həmin şəxs müəyyən zümrəyə mənsub olduğuna görə deyil, şəxsi fədakarlığına görə nə iləsə fərqlənə bilmişdir. Əgər hər hansı bir insan dövlətə xidmət göstərməyə qadirdirsə, yoxsulluq, əsl kökün olmaması yaxud aşağı ictimai hal onun fəxri vəzifə tutmasına mane olmur. Biz dövlətimizdə azad yaşayır və gündəlik həyatımızda qarşılıqlı şübhələrə yol vermirik. Qonşumuz öz davranışında şəxsi meyillərinə uyğun hərəkət edirsə, biz ona pis gözlə baxmırıq və öz ziyansız, lakin qan qaralda biləcək narazılığımızı ona bildirmirik. Şəxsi münasibətlərimizdə biz bir-birimizin günahlarından keçsək də, ictimai həyatda qanunları heç vaxt pozmuruq. Başlıcası ona görə ki, biz qanunlara hörmətlə yanaşırıq, hakimiyyətə və qanunlara, ələl xüsus da incidilənlərin müdafiəsi üçün qoyulmuş qaydalara, ha belə yazıya alınmasalar da, pozulmasını eyib saydığımız qanunlara tabi oluruq. Rəqiblərimiz də öz tərbiyə usullarına əsasən, öz cavanlarının mətanətini lap kiçik yaşlarından sərt intizamın köməyi ilə möhkəmləndirməyə can atırlar. Biz isə sərbəst, bu cür sərtliklərdən azad yaşayır, bununla belə bizə bərabər olan düşmənə qarşı cəsarətlə mübarizə aparırıq. Biz gözəlliyi olan meyilimizi israfçılığa yol vermədən inkişaf etdirir və elmlərlə mənəvi gücümüzü xələl gətirmədən məşğul oluruq. Var dövləti biz boş bir lovvalıq xatirinə deyil, ondan faydalı şəkildə istifadə etdiyimizə görə qiymətləndiririk. Bizdə yoxsulluğu etiraf etmək heç kəs üçün rüsvayçılıq sayılmır. Lakin biz ən böyük rüsvayçılığı onda görürük ki, insan öz əməyi ilə bu rüsvayçılıqdan qurtulmağa çalışmasın. Bizdə elə adamlar var ki, eyni vaxtda həm öz işləri ilə, həm də ictimai işlərlə məşğul olurlar. Lakin qalan vətəndaşların hər biri öz peşəsi ilə məşğul olsa da, siyasətdən yaxşı baş çıxarırlar. Çünki yalnız biz ictimai fəaliyyətlə məşğul olmayanı qeyrətli vətəndaş deyil, gərəksiz adam sayırıq. Biz heç də düşünmürük ki, açıq müzakirə dövlət işlərinin gedişinə ziyan vura bilər. Əksinə, biz belə hesab edirik ki, hər bir lazımlı qərar lehinə və əleyhinə çıxışların köməyi ilə qabaqcadan hazırlıq görülməklə qəbul olunmalıdır. Çox az adam siyasətçi ola bilər, lakin siyasətçilərin əməllərinə qiymət verməyə hamının haqqı var. Başqalarından fərqli olaraq, biz cəsarət sahibi olmağımıza baxmayaraq, planlarımızı qabaqcadan əsaslı surətdə düşünüb, yalnız bundan sonra risk etməyi üstün tuturuq. Başqalarında isə nadanlıq, ötkən bir cəsarət, ayıq müdahizə isə qətiyyətsizlik törədir. Yalnız o adamları həqiqi igid saymaq olar ki, onlar dərdin də,
sevincin də nə olduğunu yaxşı bilirlər və məhz bunu bildiklərinə görə təhlükələrdən qorxub çəkinmirlər. Bir sözlə, mən israr edirəm ki, şəhərimiz bütün Ellada üçün bir məktəbdir və güman edirəm ki, bizlərdən hər birimiz ən müxtəlif həyat şəraitlərində öz şəxsi keyfiyyətlərini asanlıq və incəliklə təsdiq edə bilər. Buna görə də mən şəhərimizin şan şöhrəti barədə bu qədər geniş danışdım. Mən həm də onu göstərmək istəyirdim ki, biz öz mübarizəmizlə bu cür sərvətdən məhrum insanların müdafiə etdiyindən daha böyük bir şeyi müdafiə edirik. Və şəhərimizin əzəmətinə görə fərəhlənərkən unutmayın ki, bu şəhəri şərəf hissindən ilham alan, vətəndaşlıq borcunun nə olduğunu bilən və onu vicdanla yerinə yetirən insanlar yaratmışlar. Bu cür insanları indən belə örnək sayın və bilin ki, xoşbəxtliyi azadlıq, azadlığı isə igidlik doğurur və hərbi təhlükələrin gözünə dik baxın.